Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan teatr sənətinə ağır itki yüz verib. Redaktor az xəbər verir ki, prezident təqaüdçüsü, xalq artisti, rejissor Ağakişi Kazimov 86 yaşında dünyasını dəyişib. Allah rəhmət eləsin. Bakı Modern Təsir Kompleksinin həkim pediatrı vəfat edib. Big Az Ölkə Azı istinadən bildirir ki, bu vəzifədə çalışmış Firuzə Səlimova dünyasını dəyişib. O, koronavirus infeksiyası səbəbindən həyatını itirib. Səlimova 5 ildir sözü gedən təhsil müəssisəsində həkim pediatr kimi fəaliyyət göstərib. O, 2020-ci ildə Respublikada keçirilmiş ilin həkimi müsabiqəsinin qalibi olub.